Bu videoda elektrik açarını birləşdirəcəyik və elektrik naqillərini L298 mühərrik tənzimləyicisininə keçirəcəyik. Beləliklə, əvvəlki videoda hazırladığımız elektrik açarını götürmüşük. Gördüyünüz kimi, burada bir uzun və bir qısa naqil mövcuddur. Batareydən gələn naqillərin hərsinə birlikdə buraxacağıq. Yəni əlimizdə 2 ədəd qırmızı naqil var və onları birləşdirərək bururuq patreları paralel olaraq bağlayacağıq. Çünki gərginlikdə də eyni saxlamaq istəyirik. Lakin patrelərlə işlədə biləcəyimiz vaxtı artıracağıq. Beləliklə, açırdan çıxan qısa naqilə də digər naqillərlə birləşdirərək buraxacağıq. Gördüyünüz kimi, onları bururuq. Onları bir-birininə möhkəm şəkildə birləşdirdiktən sonra artıq isti olan lehimləmə dəmirimizi götürüb naqilləri qızdıracağıq. Və üstlərinə bir qədər lehim qoyacağıq. Bunun nəticəsində onların biri-birinə tamamilə birləşdiyindən əmin oluruq. Bu naqillərin birlikdə qalmağına kömək edir. Daha sonra artıq qalan hissələri kəsəcəyik və bunun üzərinə yığılan izolyator borusu yerləşdirəcəyik. Əgər sizdə yığılan izolyator borusu yoxdursa, sadəcə olaraq izolyator lentindən istifadə edərək onu naqillərin ətrafına sarıya bilərsiniz. Lakin izolyator borusu nisbətən daha möhkəm saxlayır. Lakin bunun üçün izolyator tapancısına da ehtiyacınız var. Ona görə də bu üsul bir az çətindir. Lakin hər halda sadəcə qara izolyator lentindən istifadə etmək də eyni funksiyanı yerinə yetirəcək. Beləliklə izolyator tapancamızı götürürük və yığılan izolyator borusuna doğru tuturuq. Bunun funksiyası sadə şəkildə naqil metal hissəsinin hər hansı bir quruğuya toxunaraq qısa qapanmaya səbəb olmasına mane olmaqdır. Ona görə də bütün açıqda qalan metal hissələrin izolyatoruna bağlanmasını təmin etməliyik. Yaxşı. Beləliklə açarımızı götürüb onun üzərinə bir qədər yapışqan töcəcəyik. Onun açarın arxasındakı bütün kantlıqların üzərinə töcəcəyik. Bunun əsas səbəbi odur ki, açar adətən fənərin aşağı hissəsində yerləşir. Bu zaman bu elektrik kontaktlarına xarici cisimlə toxunma ehtimalı yoxdur. Lakin o artıq Fənərin aşağı hissəsində olmadığığı üçün hər hansı bir metal cisminə asanlıqla təmas edə bilər. Bunun nəticəsində isə açarda qısa qapanma baş verə bilər və ya dövrəndən biz istəməyəcəyimiz şəkildə müxtəlif hissələrindən elektrik keçirilə bilər. Bu da bizə problem yarada bilər. Beləliklə, yapışqan qurduğu üçün artıq açaran arxa hissəsi yapışqan tərəfindən izolyasiya olunur. Ona görə də inti açarımızdan uzun naqil götürüb Məhərik tənzimləyicisinin üzərində olan terminal blokunun üstündəki girişi bağlaya bilərik. Bu müsbət naqil üçün nəzərdə tutulub. Ona görə də uzun naqili götürəcəyik və onu sol tərəfdə yerləşən terminal blokunun üzərinə yerləşdirəcəyik. Bunun üstünə qoyulması çox vacibdir. Həmçinin naqilin uzunluğu da çox vacib olduğu üçün onu bu hissəsini bir qədər kəsəcəyik ki, qısa olsun. Allah qanını yaratmaq üçün kifayət qədər naqil olması da vacibdir. Lakin naqilin heç bir əlavə hissəsi açıqda qalmamalıdır. Çünki bu hissənin başqa bir metal hissəsinə toxunmasını istəmirik. Daha sonra bu uzun qırmızı naqilin bu istiqamətdə quraşdırıldıqda uzaqdakı soldakı terminal bloku na getməsi vacibdir. Bura müsbət 9 voltun batareydən gəldiyi yerdir. Yaxşı. İndi isə başqa bir şey düzəldəcəyəm. Daha 2 ədəd naqil götürəcəyik. Naqillərin biri 6.7 sm uzunluğunda, digəri isə 13 sm uzunluğundadır. Bir də bu naqillərin üstlərindəki təbəqəni soyacağıq ki, metal hissələrinə birləşdirərək onlar arasında əlaqə quraq. Beləliklə, bunlar batareyanın mənfi qütblü və ya torpaq naqilləridir. Naqillərin üzərindəki izolyasiya təbəqəsini çıxardığımızdan əmin olun. Bu bəzən bir qədər çətin ola bilər. Bu alət daxili hissəsi bəlkə ola naqillər üçün daha yaxşıdır. Lakin bu batareyanı naqili biraz həssasdır. Yəni bu alət naqilin qırılmasına da səbəb ola bilər. Ona görə də diqqətli olmaq lazımdır. Bunları nəzərə alaraq naqilin izolyasiya təbəqəsini biraz daha çox, təxminən 1 santimetrə qədər soyacağıq. Daha sonra bu qara naqilləri birləşdirərək vuracağıq və onlar Bizim mənfi qütblü naqillərimiz olacaq. Sonra isə onları batareyadan gələn iki qara naqilə birləşdirəcəyik. Aha. Beləliklə orada möhkəm bir əlaqə yarandı. Burada etdiyimiz əvvəlcə açara naqil ilə həyata keçirdiyimiz prosesə bənzəyir. Əvvəlki kimi yerə naqilləri yaxşı birləşdirdikdən sonra lehimləmə dəvrimizi götürəcəyik və bir daha lehimi indicə bir-birinə birləşdirdiyimiz naqillərdən keçirəcək. Yenidə lehim birləşdirilmiş naqillərin üzərində axacaq və kifayət qədər möhkəm əlaqə yaradacaq. Beləliklə, bu naqilin üçcürlərini kəsirik. Onu kəsdikdən sonra isə bir kəlibəti götürüb lehimlənmiş hissəni yavaşca sıxırıq ki, onun yetərli qədər hamar olduğundan əmin olaq. Çünki onu buradakı terminal blokunun mərkəzi pininə uyğunlaşdırmalıyıq. O qarşıdakı 3 pinli terminal blokdur. Onu rahat şəkildə uyğunlaşdırdıqdan sonra Burqaç alətimizi götürəcəyik. Və sadəcə olaraq burğu ilə bu peni sıxacağıq və bəlkə də çəyəcəyik. Daha sonra uzun mənfi naqili götürüb arxaya doğru əyəcəyik və qısa olanı neçə təxminən 1 santimetrə qədər kəsəcəyik. Hələlik onun bu hissəsini açıqda saxlaya bilərik. İndi isə bu naqili götürəcəyik. Üzr istəyirəm, bunu yox. Uzunluğu təxminən 8 santimetr olan qırmızı naqili götürəcəyik və onun izolyasiya təbəqəsini 1 santimetrə qədər kəsəcəyik. Sonra isə onu uzakta sağda yerləşən 3 pinli terminal bloku ilə birləşdirəcəyik. Bu bizi Arduino üçün lazım olan 5 volt elektrik ilə təmin edəcək. Onu bir azdan birləşdirəcəyik. Lakin indi isə gəlin başlıq pini üçün keçid naqillərini birləşdirək. Beləliklə bizdə 4 ədəd başlıq pini üçün keçid naqili mövcuddur. 1 2 3 4 Onları L298 sürücüsündəki başlıq pinlərinə birləşdirəcəyik. Belə ki, naqillərin dördünü də buraya başlıq pinlərinə yerləşdirəcəyik. Bunu hansı sıra ilə yerinə yetirdiyimizin fərqi yoxdur. Naqillərin hamısını dördünə başlıq pinlərinə birləşdirdikdən sonra Arduino-muzu da birləşdirməyə hazır olacaq.